Videoya keçmədən öncə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan yeni Nazirlər Kabinetinin tərkibini açıqlayıb. Xəbər Studiya xəbər verir ki, yeni tərkibə əsasən Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu, Daxili İşlər Naziri Süleyman Soylu və Müdafiə Naziri Hulusi Akar yeni kabinetdə yer almayıb. Onlar son parlament seçkilərindən deputat seçiliblər. Qeyd edək ki, Türkiyənin yeni Müdafiə Naziri Ordu Generalı Yaşar Gülər, Xarici İşlər Naziri isə Hakan Fidan, Daxili İşlər Naziri Ali Yerlikaya olub.